9 may qələbə günü ərəfəsində 93 yaşlı veteran Qara Sarıyev gününün hər saatını qrafik üzrə bölür. O, tələbələrlə, şagirdlərlə, ictimaiyyət nümayəndələri ilə görüşlər keçirir, jurnalistlərlə söhbətə vaxt ayırır. Bu günlərdə ən sevdiyi pencəyini geyinir. Bu pencəyin yaxasında isə onlarla orden və medal var. Həmin medalların hər biri Qara Sarıyevin 19 yaşından başlayan müharibə xatirələrini daşıyır. Bu, qvardiya. Niyə qvardiya? Ən irəldə elən, yaxşı döyüşən o hissəyə qvardiya verir. Şestoy qvardiyski tankovi armiyadır. 6-cı qvardiya tank. Ən gözəl, ən yaşay, yaxşı qələbə çalan hissədir o. Əvvəlcə hərbi təlimlər, sonra kəşfiyyat məktəbi. Sovet ordusunun döyüşçüsü Sarıyev demək olar ki, Avropanın yarısını keçib. Ən dəhşətli döyüşlər isə Polşada, Osvensimdə baş verib. 93 yaşlı veteran Polşa ərazisindəki döyüşlərin hər bir təfərrüatını xatırlayır. Bu xatirələri hətta kitabda topladığını deyir. Ən böyük konslager haqqında o zaman Sovet əskərləri sona qədər məlumatsız olub. Yalnız Auschwitz ələ keçirilərindən sonra Qara Sarıyev burada milyonlarla insanın məhv edildiyini öyrənir. Mauthausen hərbi faşist ölüm düşərgəsi. Bax, o düşərgənin alınmasında iştirak eləmişəm. 110 nəfər Azəri oğlanlarını, Azəri vətəndaşını odda yandırıblar. Odda, atıblar odda. Həmin o adını almasında mən onların iştirak eləmişəm ki, onların qanı batmayıb. Qara Sarıyevin döyüş yolu yalnız yazıçıların deyil, rəssamların da diqqətini cəlb edib. Onun ən böyük portreti rəssam Darya Şiqayevanın 9 may qələbə günü münasibəti ilə veterana hədiyyəsidir. Naş uvajayəmi Sarıyev Qara müəllim, dünya oca qaq dedushka. Bizim hörmətli Qara müəllim mənim üçün doğma baba kimidir. Böyük qələbəni xatırlayarkən bir daha görürük ki, onların xidmətləri sayəsində bugün biz varıq, yaşayırıq, sevinirik və öz həyatımızı yaşayırıq. Bütün bunlar onların xidmətləridir. Böyük vətən müharibəsində azərbaycanlıların göstərdiyi şücaət heç vaxt yaddaşlardan silinməyəcək. Bu, Azərbaycanda növbəti nəsillər üçün də əsir qəhrəmanlıq nümunəsi olacaq. Qara Sarıyev kimi minlərlə veteranın xidmətlərini bugün gənc nəsil minnətdarlıqla xatırlayır. Nailə Həsənova, Elşən Əliyev, Cavid Qədirov, CBC.